regionların sosial-iqtisadi inkişafı dövlət proqramlarının icrası nəticəsində Ağdam rayonunun quruculuqla bağlı inkişaf planları təsdiq edilmişdir. Və burada bir çox sosial layihələr icra edildi. Gələcəkdə burada iş yerlərinin yaradılması üçün lazım olan Ağdam sənaye parkının təməli qoyuldu. Bu parkın ərazisi hardasa 200 hektara yaxındır və orada yüzlərlə, bəlkə də gələcəkdə minlərlə insan işlə təmin ediləcək. Əminəm ki, bütün nəzərdə tutulmuş planlar baş plan əsasında icra ediləcək və Ağdam şəhəri yenidən qurulacaq. Azərbaycanda müasir istehsal infrastrukturuna malik sənaye parklarının yaradılması sənaye sahələrinin inkişafına xidmət edir. Bu, eyni zamanda qeyri-neft sektorunun davamlı inkişafı, eləcə də ölkədə məşğulluğun təmin edilməsini hesablanıb. Bu günlərdə Prezident İlham Əliyevin də təməlini qoyduğu Ağdam sənaye parkının yaradılması ölkə iqtisadiyyatı üçün mühüm əhəmiyyət kəsb edir. Ağdam Sənaye Parkı sahibkarlıq fəaliyyətinin həyata keçirilməsi üçün zəruri infrastrukturu və idarəetmə qurumları olan müasir texnologiyaların tətbiqi yolu ilə sənaye sahəsində rəqabət qabiliyyətli məhsul istehsalı, emalı və satışı, habelə xidmətlər göstərilməsi üçün istifadə edilən sahibkarların səmərəli fəaliyyətinə, həmçinin inkişafına kömək edən ərazidir. Sənaye parkının fəaliyyətinin təşkili və onun ərazisində infrastrukturun yaradılması məqsədi ilə 2021-ci il dövlət büdcəsində işğaldan azad olunmuş ərazilərin yenidən qurulması və bərpası üçün nəzərdə tutulmuş vəsait hesabına İqtisadiyyat Nazirliyinə ilkin olaraq 500 bin manat ayrılıb. Sənaye parkına sənaye sektorunun fərqli sahələri üzrə sərmayənin cəlb edilməsi nəzərdə tutulur. Bu kontekstdə işğaldan azad edilmiş ərazilərdə 4 iqtisadi mərkəzin formalaşdırılması həyata keçiriləcək. Bu da sənayedə daxil olmaqla fərqli sektorların inkişafına zəmin yaradacaq. Ağdam Sənaye Parkında qida sənayesi, emalı məhsələri, tikinti və tikinti materialları məhsələri, o cümlədən kiçik məhsələrin fəaliyyətinin təmin olunması planlaşdırılır. Ağdam Sənaye Parkında əsas infrastrukturu təmin etmək məqsədi ilə dövlət özəl əməkdaşlığı çərçivəsində şirkətləri dəvət edirik rezidentliyə. Burada qaz, su, elektrik enerjisi infrastrukturu təmin olunacaq. Torpaq şirkətlərə uzun müddətli icarəyə veriləcək. Eyni zamanda mənfəət vergisi torpaq vergisindən 10 il müddətinə, gətirilən və quraşdırılan avadanlıqlara isə 7 il müddətinə gömrük rüsumlarından azad olmalar təmin olunacaq. Ağdam Sənaye Parkı gələcəkdə regionun sənaye potensialının inkişafında, əhalinin məşğulluq səviyyəsinin artırılmasında mühüm rol oynayacaq. İnsan resursları potensialı və infrastruktura çıxış imkanları rayonun gələcəkdə Qarabağın sənaye mərkəzinə çevrilməsi ilə nəticələnəcək. Ağdam Sənaye Parkı, Ağdam Veləcə də ətraf rayonların sənaye mərkəzinə çevrilməsinə imkan verəcək. Nəzərə alsaq ki, sənaye parkının 110 milyon manatlıq investisiyanın cəlb edilməsi nəzərdə tutulur. Eyni zamanda sənaye parkında 33 sahibkarın və bütövlükdə 330 iş yerinin yaradılması planlaşdırılır. Və nəticə etibarən bu bir tərəfdən emalici məhsulların istehsalını stimullaşdıracaq və xüsusən də aqrar sektorda emalici verəcək də inşaat materialları, şərəf və gübrə istehsalının genişlənməsinə imkan verəcək. Eyni zamanda bu təbii ki, Azərbaycan üçün həm daxili bazara çıxarılan qeyri-neft məhsulların həcminin artması və eləcə də Azərbaycanın qeyri-neft ixracatının artırılması baxımından da vacibdir. Hazırda Azərbaycanda Sumqayıt Kimya, Balaxanı, Mingəçevir, Qaradağ və Pirallahı olmaqla 5 sənaye parkı fəaliyyət göstərir. Ağdam Sənaye Parkının yaradılması ilə sənaye parklarının sayı 6-ya çatıb. Ümumiyyətlə, işğaldan azad olunmuş Ağdam rayonunun əlverişli coğrafi mövqeyi, sosial-iqtisadi inkişaf imkanları, yük axınlarının gələcək təmərküzləşməsi və digər mühüm logistika potensialının mövcudluğu sözgedən sənaye parkının yaradılmasını zərur edib. Səbuhi Vaqifoğlu, Xalid Əliyev, İqtisadiyyat Xəbərləri.